Əziz və hörmətli yeni çağırışlar. Biz situasiya tipli suallar əlavə etdikdən sonra bəzi insanlar iddia edirdilər ki, bizim testlərimiz ədalətsizdir. Çünki şagirdləri məktəbdə qarşılaşmadıkları problemlərlə üz-üzə qoyuruq. O zaman bütün həyat ədalətsizdir. Çünki həyatda əsl sınaq o deyil ki, dünən məktəbdə öyrəndiklərimizi xatırlaya bilirik ya yox. Əsl sınaq odur ki, bugün gözləmədiyimiz problemləri sabah həll edə bilək. Əgər uşaqlara yalnız öz bildiklərimizi öyrətsək, onlar bizim izimizlə gedəcəklər. Lakin onlara öyrənməyi öyrətsək, onlar istədikləri hər yerə gedə bilərlər. Bu fikirlər Yeni Çağırışlar müzakirə proqramının bugünkü qonağı, İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının Baş katibinin Təhsil siyasəti üzrə xüsusi müşaviri, Təhsil və bacarıqlar üzrə direktoru, PISA, yəni Beynəlxalq Şagird Qiymətləndirilməsi Proqramının yaradıcısı cənab Andreas Şleyxerə aiddir. Cənab Şleyxerlə bugün təhsildə dünya standartları barəsində danışacaq. Məlumat üçün bildirim ki, Yeni Çağırışlar müzakirə proqramı Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə T-Network platforması tərəfindən hazırlanıb. Cənab Şleyxer, Elm və Təhsil Nazirliyinin dəstəyi ilə T-Network platforması tərəfindən çap edilən Dünya standartları 21-ci əsrin təhsil sistemi necə qurmalı kitabınızın Azərbaycandakı təqdimatından sonra sizinlə yenidən görüşmək çox xoşdur. Dəvətimizi qəbul etdiyiniz üçün sizə bir daha dərin təşəkkür edirik. Xoş gəlmişsiniz. İcazənizlə söhbətimizə keçək. Mr. Şleyxer, it's very nice to meet you again after the presentation of your book, World Standards and How to Build the Education System in the 21st Century in Azerbaijan, published by the T-Network Educational Platform with the support of the Ministry of Science and Education, and very welcome to our program. Thanks so much for hosting me. Məni qəbul etdiyinizə görə təşəkkür edirəm. Cənab Şleyxer, həyat məktəbinə necə hazırlaşmısınız? Dr. Şleyxer, we have this first question. How did you get yourself prepared for the life school? That's a difficult question. Actually, I think school played a big role in this. Schools gave me the foundations to think for myself, to collaborate and work with others, but many other things prepared me as well. I did a lot in music when I was a child. I played for some time in the National Youth Orchestra, and that taught me, how to exercise discipline, try hard, work with others, and many other things. And so I do believe life prepares us as much for life as the formal schooling does. At least that's the case for me. Mən öz adımdan deyim, Cəfər bəy, əslində çətin sualdır dediyiniz məsələ, həyat məktəbi. Məndə elə alındı ki, məktəb özü-özlüyündə mənim həyatımda böyük rol oynadı. Özümü dərk etməkdə, digərləri ilə yola getməkdə, əməkdaşlıq etməkdə və məktəbdən ziyadə, məktəbdən başqa mən həmçinin də musiqi ilə də məşğul olurdum uşaq vaxtı və gənclər musiqi orkestrində hətta çıxış edirdim. Bu da mənə nizam-intizamlı olmaqda, kollektivçilikdə kömək etdi. Yəni, həyat özü də görürsünüz ki, sizi müəyyən yollarla tərbiyə edir. Ən azından, yəni mənim həyatımda belə olmuşdu. Təşəkkür edirik, cənab Şleyxer. Bəs təhsildə təbliğ etdiyiniz əsas ideya nədir? Thank you, Professor. But what is the main idea that you advocate for, that you promote in education? I think we need to become better to develop agency, the capacity of young people to mobilize their cognitive, social, and emotional resources. The modern world no longer rewards us just for what we know. Google knows everything. The modern world rewards us for what we can do with what we know. Not just can we memorize, but can we extrapolate from what we know? Can we use and apply our knowledge in novel, unfamiliar situations? Do we have that resilience, to try again when we fail, to build the new, the imaginative? This really, I think, should be the heart of education these days. Cəfər bəy, zənnimcə dediyiniz məsələ ilə bağlı, yəni həqiqətən də təhsildə tətbiq etdiyim əsas fikir, indi xüsusilə sosial, emosional, kognitiv bacarıqları tələbələrdə inkişaf etdirməyə ehtiyac vardır. Tələbələrdə məhz bu bacarıqların təşəkkül tapması zamanımızın çağırışıdır.
Çünki artıq hər şeyi bilmək kifayət etmir. Onsuz da Google-da bütün məlumatlar var. Google hər şeyi bilir. İndi daha bizə çox lazım olan bacarıq qeyri-müəyyən vəziyyətlərdə, alışmadığımız, öyrəşmədiyimiz vəziyyətlərdə sahib olduğumuz biliklərdən düzgün istifadədir. İndi uğursuz olan hallarda belə, məyus olduğumuz hallarda belə o vəziyyətlərdən çıxıb, nəticələr, ibrətlər çıxarıb daha da güclü olmaq, daha da dayanıqlı olmaq və sahib olduğumuz məlumatlardan düzgün istifadə etmək. Məncə, hal-hazırda təhsildə aparıcı fikir bu olmalıdır. Let me give you an example. You know, science obviously is very important to me. But the question is not just, you know, what do you know in biology, in chemistry? But can you think like a scientist? You know, can you design an experiment? Can you distinguish questions that are scientifically investigable from those that are not? No. Same history. History is not just about remembering names and places. But can you think like an historian? No. Do you understand how the narrative of a society has emerged, how it developed, how it advanced, and sometimes how it unravels and the context changed? What does it mean for the time in which we live today? In mathematics, you know, it's not enough to know how to calculate an exponential function. But do you understand the idea of an exponential function? Do you understand how it can, you know, explain the expansion of a pandemic or growth or climate change? Those are the really enduring features of, you know, deep understanding that schools need to promote, not just, you know, a superficial knowledge. In one way, you know, the idea of schooling today needs to be to teach fewer things at greater depths, not to make our learning a mile wide and just an inch deep. Bilirsinizmi, mən sizə misallar da gətirib ikinci suala cavab olaraq. Mən elmi çox sevirəm, müxtəlif elmləri, amma hal-hazırda elm sahəsində, xüsusilə təhsil istiqamətində dəyişiklik etmək lazımdır. Çünki biz alimlər kimi düşünməyi bacarmalıyıq. Yəni, tələbələr, öyrənənlər, təhsil alanlar, onlar alimlər kimi düşünməyi bacarmalıdırlar. Artıq hansısa elmi faktları, elmi məlumatları bilməklə biz kifayətlənə bilmərik. Elmi sualları verə bilmək çox vacibdir. Əgər bu kimyadırsa, fizikadırsa, yenə də kimyaçı, fizikaçı kimi düşünmək, o məntiqə sahib olmaq və məhz bu fikirlə araşdırmalar etmək çox vacibdir. Və yaxud da ki, tarixdirsə, tək tarixi faktları, tarixi hadisələri, məkanları bilməklə kifayətlənmək olmaz. Bir tarixçi kimi düşünmək lazımdır. Keçmiş cəmiyyətlərin, keçmiş formasiyaların, bəşəriyyətin formalaşmasında olan prosesləri təhlil edib, onu bugünkü günümüzlə, bugünkü cəmiyyətlə müqayisə etməyi də bacarmaq lazımdır. Yəni, günümüzdə keçmiş hadisələr hansı anlam kəsb edir, hansı ibrətləri çıxara bilərik və yaxud da ki, riyaziyyatın özü, müxtəlif düsturlar, müxtəlif funksiyalar. Bu funksiyaların iş prinsipi nədir? Orada əsas məntiq nədir? Riyaziyyatçı kimi düşünmək, hətta riyaziyyatı lazım gələndə həyatdakı müxtəlif hadisələri, COVID-19 pandemiyası kimi belə hadisələrə tətbiq etmək çox vacibdir. Yəni, alim kimi düşünmək və bu düşüncəni tələbələrə aşılamaq da olduqca önəmlidir. Yeri gəlmişkən, əziz həmkarlar, daha çox şəxsin faydalanması üçün təklif edirik ki, Yeni çağırışlar müzakirə proqramını, yəni Cənab Şleyxerlə söhbətimizi öz həmkarlarınızla paylaşasınız və eyni zamanda bu verilişi izləmək istəyən şəxsləri chat bölməsində də adını qeyd edə bilərsiniz. Biz sizə öz minnətdarlığımızı bildiririk. Cənab Şleyxer, həyat məktəbindən danışmışkən, məktəb həyatı ilə həyat məktəbi arasında balansı qorumaq üçün nə təklif edirsiniz? Professor Şleyxer, thank you for your descriptive answers. Meanwhile, we invite everyone to share the links and to share the posts on today's meeting with the distinguished professor. Well, speaking about, dear professor, speaking about the life school, how should we ensure the balance between the life school and the school of life and the everyday school in terms of education? How do we secure this balance? You know, often schools are very good to keep students inside and the rest of the world outside. And I think it's not about an either or, but the question is, how can we make
the doors of schools more open to the real world? How can we bring the experiences from the real world, from the world of work, from in the world of life, into school to make learning more authentic, more project-based, more experiential? Why should we always talk about an experiment when we can ask students to do that experiment in science now? Why can't students, spend some time of their life in the workplace now, actually working with real people, working on real problems, and doing things that have real consequences? I think we need to better integrate the world of work and the world of learning. I think that's a big part of the answer to this. Cəfər bəy, bilirsinizmi, mən düşünürəm ki, bu sualın olduqca önəmli cavab hissəsi məhz həyat məktəbi ilə məktəb həyatının vəhdədidir. Mən bu və yaxud da o sualı kimi qoymazdım, yəni bu məsələni. İkisindən biri kimi qoymazdım. Məncə hər ikisinin vəhdədi, hər ikisinin işbirliyi çox vacibdir. Biz məktəb qapılarının dünyaya açılmasını təmin etməliyik. Cəmiyyətlə onun inteqrasiyasını təmin etməliyik. Gündəlik həyatla məktəb həyatı arasında sıx əlaqə olmalıdır. Məktəbdə təmin olunan bilik və tədris daha da autentik, yəni daha da həqiqi olmalıdır. Layihə əsaslı olmalıdır. Konkret kazuslar üzərində qurulmalıdır ki, bu kazuslarda gerçək həyatdan götürülsün. Biz tələbələri eksperiment etməyə, onların eksperiment etməsi üçün şərait yaratmalıyıq və bu eksperimentlər də həyat əsaslı olmalıdır, həyat bilgili olmalıdır, real problemlər, real kazuslar, real insanlardan ibarət olmalıdır. Odur ki, sualın cavabını mən belə görürəm ki, burada məktəb həyatı ilə həyat məktəbi birlikdə, vəhdət şəklində olmalıdır. I give you an example. In our PISA assessment, we asked 15-year-olds in Baku once, what do you want to do in your life? And surprisingly, more than 1/3 of the 15-year-olds told us that they aspire to jobs that will no longer exist, that are at the highest risk of automation. And that tells us that sometimes, our schools are very good to prepare for our past, but not for the young people's future. Telling them about, the new jobs that are being created, the new opportunities that are being provided in the world, the social opportunities, the civic engagement. And again, I give you another example where this was quite successfully addressed. In England, we did an experiment. We asked, people in society through an advertisement, who wants to explain their own job to young children in primary school? Just spending 2 hours per month. Anybody can do that. We expected maybe, we will get 500 volunteers, maybe 1,000. Actually, in the first round already, we got 42,000 volunteers. There was a great willingness in society to better connect with schools, to bring the real world into the experiences of young people. Because one thing is for sure, you cannot be what you cannot see. It's very, very important to give particularly the most important career decisions you don't make when you leave school. You make the most important career decisions when you enter school, in the primary years of schooling. That's when you connect to what you learn. That's when you understand, does that matter for your life? So again, I think we can do better to connect the world of schooling that is very important. We need to have rigorous, systematic learning in school, but to connect that better with the world outside the four walls. Cəfər bəy, mən misal gətirim. Daha bir misal sualınıza cavab olaraq, həyat məktəbi ilə məktəb həyatının birləşməsi çox vacibdir. Bu mənada, misal üçün PİSA-nın qiymətləndirilməsi çərçivəsində Bakıda 15 yaşlı uşaqlar arasında sual verilmişdir ki, bax, öyrəndiyiniz, keçdiyiniz fənlərlə bağlı gələcəkdə hansı peşəyə sahib olmaq istəyirsiniz və cavab verənlərin 1/3-dən çoxu elə peşələri sadalayırlar ki, o peşələr artıq aktual deyil. Yəni, onların gələcək perspektivi müasir texnologiyalar baxımından, müasir inkişaf baxımından artıq onlar öz yerini itirməkdədir. Odur ki, biz təhsil elə qurmalıyıq ki, təhsil mövcud
tendensiyaları, təmayülləri, inkişafı özündə əks etdirsin. Elə elə peşələrlə əlaqəli olsun ki, onların istər sosial peşələr olsun, istər vətəndaş iştirakı olsun, istər yeni texnologiyalar olsun, onlar aktual olsun, labid olsun və bir eksperimenti də sizə qeyd edim. İngiltərədə keçirilmişdir bir eksperiment. Burada deməli əsas məqsəd nə idi? Müxtəlif peşə sahiblərinin gənc məktəblilərə öz peşələri haqqında danışması. Yəni biz bunu sanki dəvət etdik, bu peşə sahiblərini, bu insanları ki, çox deyil, yəni 2 saat ərzində öz peşələri haqqında məktəblərə, gənc məktəblərə, az yaşlılara məlumat versinlər və biz düşünürdük ki, 500.000 nəfər əgər bu sorğuya, bu dəvətə cavab versə, artıq kifayət edər. Bilirsinizmi nə qədər insan, nə qədər könüllü cavab verdi? 42.000. Yəni 42.000 insan öz peşəsi haqqında gənclərə, məktəblilərə, az yaşlılara məlumat verməyə hazır olduqlarını ifadə etdilər. Bu da çox vacibdir. Məktəblə o əlaqə, yəni dediyiniz o sualdakı məsələ, həyat məktəbi ilə, məktəb həyatı arasında, kənar dünya ilə, cəmiyyətdə baş verənlərlə məktəbin sıx əlaqəsi çox vacibdir və mən sizə bir şey deyim ki, məktəbləri elə erkən yaşlardan, məktəb və sinif şəraitindən, yəni sinif partasından başlayaraq onları həyatdakı peşə ilə bağlı seçim etməkdə artıq fikirləri formalaşmalıdır. Yəni artıq onlar o mərhələdə başlayaraq qərar verməlidirlər ki, gələcəkdə kim və nəçə olmaq istəyirlər. Vacib çağırışlarınız üçün çox sağ olun, cənab Şleyxer. Yeri gəlmişkən, yeni çağırışlarda qonaq olan bir sıra mütəxəssislər qeyd ediblər ki, uşaqlar məktəbdə xoşbəxt deyirlər. Məktəb onlar üçün cansıxıcıdır. Bəs siz bu barədə nə düşünürsünüz? Əgər siz də belə düşünürsünüzsə, hansı yeni yanaşmalara, hansı yeni məktəb modellərinə ehtiyac var, cənab Şleyxer? Professor Şleyxer, thank you for your calls, for your encouragements. Well, to continue the topic, I have to tell you that many experts who were the guests of the New Challenges program, they mentioned that the children are not so much happy nowadays at school. And what do you think about it? Do you agree? And if so, what are those approaches and techniques that the schools can employ? What are those models and techniques that the school can use to address that problem? Yeah, I don't think the answer should be let's make things easier or let's make things more fun in school. I don't think that's the answer for genuine student engagement. I think the answer is to make learning more interesting, more relevant to young people, more connected to the real problems in their real lives. And when learning becomes authentic, when it becomes project-based, often students spend hours and hours working on a project, full of energy, full of dedication. They do not hear when the school bell rings. So I think that's really the answer, to raise the bar, to make learning more real, more connected, and more integrated. I give you an example. If you ask 10-year-old students in Azerbaijan, what do you think about science? 10-year-old students all love science. Science is about discovering nature. It's about understanding cause and effect. It's about experimenting. Children love that. When you ask 15-year-old students in Azerbaijan about science, for many, science has become a boring world of formulas and equations that has very little to do with the nature of scientific inquiry. So once again, how can we bring that, that real science into the classroom? The discovery, the understanding of the world, the understanding of the real phenomena around us. I think that's really what good education is about. And that also means that teachers need to better connect. A teacher should not just teach, one silo, one subject, but a teacher should connect with the teachers in other subjects and look at problems through the perspectives of multiple disciplines. That's really how we can make learning engaging. 100 years ago, schools had the monopoly of learning. It was naturally interesting. It was the only place where you could read a book, where you could, listen to the discoveries of the world. Today, young people have many sources of information, and school needs to sort of position itself, add value to the learning experiences elsewhere, and makes learning really engaging, interesting, and relevant. The big
challenge to education today is not, the lack of efficiency. It's also a problem, but not the main problem. The big challenge for school education is its gradual loss of relevance. Cəfər bəy, mən belə deyərdim. Gəlin, bilirsinizmi, bu suala cavab olaraq mən deməzdim ki, məktəbi tamamilə əyləncə bir yer edək. Tamamilə məktəbin məzmununu yüngülləşdirək ki, məktəblər özünü daha rahat, daha şən, daha əyləncəli seçsinlər. Bununla belə, mən belə deyərdim ki, öyrənmə prosesi, təhsil prosesi daha inteqrasiyalı, daha əlaqəli olmalıdır və daha eyni zamanda da şagirdlər üçün maraqlı olmalıdır və real həyatla, gerçək həyatla sıx əlaqələri olmalıdır. Layihə əsaslı olmalıdır. Bu layihələr gerçək həyatdan qidalanmalıdır və burada yəni tələbələr, şagirdlər saatlarla müxtəlif layihələr, eksperimentlər həyata keçirərək, oyunlar həyata keçirərək məktəbin zəngini belə eşitməməlidirlər. Çünki o qədər aludə olmalıdırlar bu prosesə. Yəni, məktəbdə öyrənmə prosesi olduqca maraqlı və iştirak əsaslı olmalıdır və real faktlara, real hadisələrə söykənməlidir. Mən sizə bir şey deyim, yəni əgər 10 yaşlı bir Azərbaycanlı şagirddən sənin üçün elm və elm fənləri nə anlam kəsb edir, maraqlıdırmı soruşsanız, o deyəcək ki, çox maraqlıdır. Yəni, elmlə bağlı olan o yeni kəşflər və o elmin qanunları və s. Amma əgər 15 yaşlı şagirddən bunu soruşsan, deyəcək ki, cansıxıcıdır. O düsturlar, formulalar, tənliklər, müxtəlif o qanunlar və s. Niyə axı belə, niyə görə belə olsun? Çünki biz bir növ həmin o ərəfədə, həmin o arada elmin təhsil baxımından cazibədarlığını itirmiş oluruq şagirdlər üçün. Yəni, bunu məktəb qarşısında bir sıra çağırışlardan biri də məhz elm sahəsində olan o fənləri iştirakçılar üçün, şagirdlər üçün daha maraqlı və daha real və sadə dillə başa salmaq və bir şey də mən sizə deyim, fənlər arası əlaqə çox vacibdir. Müəllimlər, müxtəlif fənlər üzərində təhsil və tədris edən müəllimlər, onlar arasında əlaqə olmalıdır ki, fənlər daha da maraqlı olsun, eyni zamanda da öyrənmə prosesi daha kompleksli, daha mütəşəkkil olsun. 100 il bundan öncə, bilirsinizmi, məktəbin monopoliyası, yəni məktəb bir inhisarçı idi. Yeganə öyrənmə yeri məktəb və məktəb təhsil müəssisələri idi. İndi isə maşallah, onlar yəni o qədər öyrənmə resursları, o qədər mənbələr vardır ki, artıq məktəb yalnız deyil, amma eyni zamanda bu məktəb qarşısında bir çağırış, bir vəzifə qoyur ki, məktəb mövcud vəziyyətə uyğunlaşmalıdır, adaptasiya olunmalıdır və bu prosesi, yəni tədris prosesini şagirdlər üçün, tələbələr üçün maraqlı etməlidir. Bu, məktəbin qarşısında dayanan çağırışlar, böyük çağırışlardan biridir. Çox sağ olun, cənab Şleyxer. Bizim üçün maraqlıdır. Qabaqcıl təhsil sistemlərinin ortaq xüsusiyyətləri nədir? Ümumiyyətlə, PISA təcrübəsi bu barədə bizə nə deyir? Dünya təcrübəsində rastlaşdığınız hansı məqam sizi yaxşı mənada təcrübələndirib? Thank you, Professor Şleyxer. Next question is, what are the common features of the advanced education system? What does the PISA experience tell us about this? And what is, let's say, the best example, best case that really surprised you in a good sense of that word? There are several things. First of all, it's the commitment and value a society places on education. Chinese parents and grandparents are going to invest their last resources in the education of their children, which is the future of their country. In Europe, we already have spent the money of our children for our own consumption. So I do think the value society places on education. Would you want your child to become a teacher rather than a lawyer or an economist? I think those are real questions we should ask ourselves. That's the first thing. The second thing is a deep belief that every child can learn. The most advanced education systems are very good to discover the extraordinary talents of ordinary students. They understand that different students learn differently, and they embrace that.
diversity with quite differentiated pedagogy, believing that every child can learn. The third thing is to be ambitious, to have high expectations for every child. Too often we say, oh, you come from a disadvantaged background, we make things easier for you. That's one of the worst things that we can do in education. Having high and consistent expectations for every student, making learning demanding, focusing on cognitive activation, making learning interesting, engaging, expecting the most out of students. That students learn to study on their own, that they invest their effort. Very, very important ingredient of success. And then, the quality of education can never exceed the quality of teachers. The best education systems are very careful how they select their teachers, how they recruit them, how they prepare them, how they create a work environment in which teachers learn from each other, learn with each other. A good school is not just one where students learn, but where everybody learns, teachers included. So this kind of lifelong, life-wide learning environment for teachers, focusing on the quality of teaching. And high-performing education systems have to make a choice between, do we make classes smaller or prepare teachers better? They always focus on the quality of teaching. Some of the highest performing education systems, think of Singapore or China, Korea, they actually have very large classes, but they also have really, really good teachers. So quality of teaching and quality of teachers. And the last point I want to mention is the capacity of the education system to align resources with needs, to attract the most talented teachers to the most challenging classrooms, and to get the best principals to work in the toughest schools. If you're a teacher in Vietnam or in China, and you want to make a career, you want to move up, you only achieve progress in your career if you teach some of the most disadvantaged students. If you want to be a principal, you have to first serve as a vice principal in one of the most disadvantaged schools. So they are always very good in aligning resources with the needs. Those are some of the features that we have consistently seen in the highest performing education systems. Şleyxer bəy, sualınıza cavab olaraq, mən düşünürəm ki, biz davamlı olaraq təhsil və tədris prosesində dəyər yaratmağa davam etməliyik. Ki, həqiqətən də öyrənmə prosesi anlamlı olsun. Yəni, Çinin özündə uşaqların təhsili ilə bağlı valideynlər ən son belə imkanlarını bu məqsəd üçün səfərbər edirlər. Halbuki Avropada biz uşaqların ehtiyacına ayrılmış vəsaitləri belə yenə də öz mənafeyimiz üçün istehlak edirik. Burada çox vacib bir sürə məqamlar vardır. Bunu qeyd etdim, indi digər məqamları da qeyd edəcəm. Burada çox vacib olan cəhətlərdən biri adi uşaqlarda qeyri-adi bacarıqların aşkarlanmasıdır. Və həmin o imkanların, yəni hər bir uşaq üçün, hər bir uşaq yönümlü o imkanların yaradılmasıdır təhsil prosesində. Digər tərəfdən biz iddialı olmalıyıq. Elə olmamalıdır ki, imtiyazsız əhali qrupları vardır və oradakı uşaqlar və sanki o uşaqlar imtiyazsız əhali qruplarında böyük başa çatdıqlarına görə onlara qarşı olan o tələblər təhsillə bağlı və yaxud da ki, onların imkanları məhdud kimi görülməməlidir. O uşaqların da özünə məxsus bacarıqları vardır. O bacarıqların aşkarlanmasında, inkişaf etdirilməsində məktəbin rolu müstəsnadır. Digər bir məsələni də qeyd etmək istərdim ki, burada kognitiv zehni, uşaqların kognitiv zehni fəallığını dəstəkləmək lazımdır. Burada güclü, həvəsləndirici o mexanizmləri tapıb onları tətbiq etmək çox olduqca vacibdir. Singapurda, Çində, Koreyada, baxın, orada mən bir məsələni də qeyd etmək istəyirəm, digər bir amil. Mən həmişə deyirəm ki, təhsilin keyfiyyəti müəllimlərin keyfiyyətindən üstün ola bilməz. Yəni, əgər tədris edənlərin, müəllimlərin, pedaqoqların keyfiyyəti, onların peşə hazırlığı
aşağıdırsa, siz təhsil sistemindən və konkret olaraq məktəblərdən yüksək nəticə gözləyə bilməzsiniz. Yəni, biri digərini şərtləndirir. O baxımdan Sinqapuru, Çini, Koreyanı qeyd edə bilərəm. Orada həqiqətən də müəllimlərin təhsili, onların ixtisas artırılması, o proses elə qurulubdur ki, orada həqiqətən güclü müəllimlər yetişir. Və maraqlısı da odur ki, əgər siz deyək ki, Koreyada, Vyetnamda, Çində yaxşı bir müəllim karyerası qurmaq istəyirsinizsə, siz mütləq çətin məktəblərdə tədris etməlisiniz. Siz mütləq çətin mühitdə, çətin ortamda müəllim kimi öz sözünü deməlisiniz, təkmilləşməlisiniz. Yerlərdə, ucqar məktəblərdə və tələbə şagird sayı çox olan, sıx olan məktəblərdə tədris etməlisiniz. Orada prinsip belədir. Ən izdihamlı məktəblərə ən bacarıqlı, ən istedadlı müəllimləri təhkim edirlər. Yəni, bu işi onlara tapşırırlar. Bu da müəllimlərin formalaşmasında kömək edir. Yəni, bizdə elə düşüncə var ki, Avropada daha çox siniflərin az izdihamlı olmasına çalışırlar ki, şagird sayı çox olmasın, düşünürlər ki, şagird çox olarsa, burada tədris və təlim prosesi zəif olacaqdır. Belə deyil. Hər bir şey həmçində müəllimin bacarığından, onun yaradıcılığından asılıdır və qeyd etdiyim kimi, həmin o ölkələrdə, sadadığım ölkələrdə bu proses belə qoyulmuşdur və öz bəhrəsini verməkdədir. Yəni, bax, bu yanaşmaları qeyd etdiyim kimi nəzərə almaq lazımdır. Cənab Şleyxer, hər hansı təhsil sisteminin keyfiyyəti onun müəllimlərinin keyfiyyətindən üstün ola bilməz fikrinizin fonunda müəllimlərin hazırlığı və inkişaf etdirilməsi istiqamətində tövsiyələriniz nədir? Müəllimləri tədqiqatçılığa necə sövq edək? Professor Şleyxer, just like you said, on the background of the idea that the quality of the education system cannot surpass, cannot exceed the quality of the teachers or the teachers' preparation. So what do you think, what we can recommend in terms of the teachers' preparation, the teachers' education? What should be the main ideas, the headliners, if you like, in teachers' education? That's a good question. You know, I think the initial preparation of teachers obviously is very important. Do we give them a solid foundation on the subjects that we'll be teaching, or a solid foundation on how different students learn differently, the pedagogy, a solid foundation on their students themselves, so that they can become not just good instructors, but good coaches, good mentors, good facilitators, good evaluators, good designers of innovative learning environments. Now, that's what a good initial teacher education will give teachers. But actually, far more important than the preparation of teachers is the work environment in which teachers work when they are in their schools. Do they have time to observe other teachers' classrooms? Do they engage in professional learning communities? Do they contribute to their own profession? Not just teaching their students, but actually making a difference to their colleagues, being mentors of the younger teachers, being mentees of the more senior teachers, connecting with other schools. So the work environment, the collegial environment at schools, the continued professional learning is at least as important as the initial teacher preparation. I'll give you an example. You know, in the city of Shanghai, they have a digital platform where teachers can share their lesson plans, their projects, their ideas, and they combine that with reputational metrics. So the more other teachers download your own lessons, criticize your lessons, improve your lessons, further develop them, the more you get visibility in the education system. And at the end of the school year, your school principal will ask you not only how well did you teach your students in the class, but also what contribution did you make to your profession? How do other teachers look at your teaching? How did you contribute? How did you improve the work of your colleagues? So that's really important, that we have not just a high degree of professional autonomy that teachers can do what is right, but also a very collaborative culture and a strong teaching profession. That is where the learning, the lifelong learning takes place. Why do I say this? Because even the best initial teacher preparation cannot possibly
prepare teachers for all the challenges they face today. Think of the pandemic. You know, we didn't know about this pandemic 10 years ago, 5 years ago, 3 years ago. Suddenly teachers need to teach in a different way. They need to use advanced technologies. So their readiness to continue to learn is really, really important. Cəfər bəy, mən belə qeyd edərdim ki, ilkin müəllimlərin təhsili, yəni o bildiyimiz o universitet təhsili təbii ki, olduqca önəmlidir. Burada güclü təməlin qoyulması, fənlərlə bağlı, müəllimlərin fən üzərindən ixtisaslaşması və burada güclü təməlin qoyulması vacibdir. Digər tərəfdən biz o fənlə bağlı, ümumi müəllim təhsili ilə bağlı olan elementlərlə yanaşı, həmçinin müəllimlərdə digər bacarıqlarında formalaşmasına çalışmalıyıq. Söhbət pedaqogikadan gedir, söhbət tələbə yönümlü yanaşmadan gedir, tələbə ehtiyaclarının, şagird ehtiyaclarının müəyyən olunması və fərqləndirilməsindən gedir. Söhbət müəllimlərin tək bir müəllim kimi deyil, bir pedaqoq kimi, bir təlimçi kimi, bir fasilitator kimi, bir mentor kimi formalaşmasından, müəllimlərin öyrənmə prosesinin dizayn edilməsi, tərtib edilməsi ilə bağlı da müəyyən bacarıqlara yiyələnməsindən gedir. Digər tərəfdən bu təməl məsələlərlə yanaşı müəllimlər üçün o münbit mühitin yaradılması çox vacibdir. Söhbət məhz müəllimlərin iş mühitindən gedir. Nə dərəcədə müəllimlərə şərait yaradılır ki, onlar digər həmkarlarının dərslərini izləyə bilsinlər, müşahidə edə bilsinlər. Nə dərəcədə onların vaxt və yenə də deyirəm, şərait baxımından imkanı vardır ki, peşə inkişafında öz töhfələrini verə bilsinlər. Həm mentor olsunlar, həmçinin də digər müəllimlər üçün mentor olsunlar, həmçinin də digər müəllimlərin onlar üçün bir mentor kimi köməklik göstərilməsində iştirak etsinlər. Burada kollegial, yəni bu həmkar mühitinin formalaşması, kollegial mühitin formalaşması çox vacibdir. Baxın, Şanxaydan mən sizə bir misal gətirim. Çində Şanxayda belə bir rəqəmsal platforma var. Bu platformada müəllimlər öz tədris planlarını, öz tədris yanaşmalarını, dərslərlə bağlı suallarını, fikirlərini, təkliflərini, mülahizələrini, tövsiyələrini, ideyalarını həmin o platforma üzərindən paylaşırlar. Və həmin platforma olduqca səmərəlidir. Bilirsinizmi həmçinin niyə? Bu, birbaşa müəllimlərin peşə inkişafı və onların nüfuzu ilə də əlaqədardır. Bir nə qədər müəllim həmin platforma üzərindən çox paylaşım edərsə, bir nə qədər digər həmkarlarının inkişafı üçün töhfə verərsə, dəstək olarsa, bir nə qədər aktual məsələ qaldırarsa, bir o qədər sonradan müəllimin fəaliyyətinin qiymətləndirilməsi zamanı direktor tərəfindən, yəni məktəbin rəhbərliyi tərəfindən daha yüksək qiymət alacaqdır. Ya da bu, onun peşə inkişafı baxımından, karyera inkişafı baxımından əməli bir alətdir. Bu alətin konkret təsiri də vardır. Yəni, biz müəllimlər üçün həm şərait yaratmalıyıq, onların peşəkar inkişafı baxımından, digər tərəfdən onların kolleqalarına, yəni həmkarları ilə iş birliyi baxımından, yəni onların inkişafı üçün də lazımi şəraitlər yaratmalıyıq. Bir şey də mən sizə qeyd etmək istərdim, bu şərait öz yerində, amma müəllimlər də həmçinin öyrənməyə həmişə açıq və hazır olmalıdırlar. Biz başa düşməliyik ki, universitet təhsili ilə müəllimin formalaşması prosesi bitə bilməz. Biz bundan məhdudlaşa bilməyirik. Baxın, COVID-19 bunu sübut etdi. Yəni, bir nə qədər müasir həyatda gözlənilməz hadisələr var, qeyri-müəyyənliklər var və müəllimlər bu qeyri-müəyyən şəraitdə belə o şəraitə adaptə olmaq, yeni bilik və vərdişlər əldə etməyə həmişə hazır olmalıdırlar. Cənab Şleyxer, ətraflı cavablarınız üçün sizə dərin təşəkkür edirik. Yeri gəlmişkən biz bu yaxında bir qrup təhsil işçisi və məktəb direktoru ilə birlikdə Finlandiyaya səfər etmişdik. Orada olarkən bizə məlumat verildi ki, dərsdən sonra müəllimlər tədqiqatla məşğul olurlar. Hətta sinifin idarə olunması üzrə ayrıca ixtisas var. Bu ixtisası bitirənlər yalnız sinif rəhbəri işləyirlər. Sizin sözünüzə qüvvət, orada da qeyd olundu ki, deməli, Finlandiyadakı baxış belədir ki, ən yaxşı müəllim ömür boyu şagird qalmağı bacarandır. Bu arada, əziz izləyicilərimiz, cənab Şleyxerin 21-ci Dünya Standartları 21-ci əsrin təhsil sistemi necə qurmalı kitabında
cənab Şleyxerin miflər haqqında xüsusi bölməsi var və orada da o xüsusilə vurğulayır ki, kiçik siniflər həmişə daha yaxşı nəticələr verir fikri bir mifdir. Professor Şleyxer, thank you for your insights. By the way, recently, together with the educators and the team of the teachers, we traveled to Finland for the study tour, for the exchange of expertise, and that was extremely interesting. And what we have discovered that the teachers in Finnish schools, they also are engaged in extra class researches, in extra class studies and surveys. And there is also a discipline, which is the school management, and the graduates, the teacher graduates of the school management faculty, they become the school heads, head of the schools, head of the classes, pardon me, head of the classes. So that shows, and by the way, in Finland, they say that the best teacher is the one who remains a student for the lifetime. So just to follow up, Professor, in your book, World Class, How to Build a 21st Century School System, you talk about the myths of the schooling, like the way to raise the standards is to select students according to their abilities, like small classes always do better. So which of these myths would you like to highlight in today's program? Oh, there are so many myths that actually take our view away from what really matters in education. The point you mentioned about the size of class is important. You know, of course, parents like smaller classes, teachers like smaller classes, but if you have to spend your money, if you can spend money only once, you know, investing resources in a better teaching environment is so much more important than investing it in a smaller class. That's just a good example of a myth that actually disturbs the strive for a better education. Or, you know, sometimes we think, oh, students with a disadvantaged background or an immigrant background, they drag the results of the education systems down. It's not true. Actually, you know, the share of students with disadvantage or with an immigrant background has very little to do with the performance of an education system. Some countries are very, very good in, you know, capitalizing on the learning of all students. So I think, again, you know, it's an easy distractor that helps us. Now, a more difficult myth is the one where we think that we need to select students very early and track them academically, find out who's bright, very young, and then give them the best education. And for the others, we do a more second-class education. That sounds very plausible, but it's actually very destructive because it creates the wrong mentality for teachers. It gives teachers the impression, I only have to pick and choose who's bright. I don't have to invest effort into every student's learning. And for students, it destroys the growth mindset. If you no longer experience, you know, great students around you, why should you study hard? Why should you believe that studying hard will make a difference for us? So there are some myths that are actually not only, you know, methodologies, wrong beliefs, but they're actually quite damaging on learning outcomes. And if you look at the best performing education systems, they make education not just an art, but truly a science. They really understand what matters for whom and for what purpose. Cəfər bəy, əslində bu miflər çoxdur. Onların sayı təhsildə belə bir miflər çoxdur və onların hamısı bizi təhsildə olan baxışlarımızı yayındırmağa gətirib çıxarır. Yəni bizi əsas məsələlərdən yayındırır, bizim o diqqətimizi, fokusumuzu qırağa çəkir. Bunlar arasında, yəni sizin də qeyd etdiyiniz kimi, kitabda əks olunduğu kimi, kiçik siniflər ideyası. Sanki kiçik siniflər az sayda və az izdihamlı olan siniflər daha yaxşıdır. Bunu qeyd etmək lazımdır ki, həm müəllimlər, həmçinin də valideynlər bu ideyanı bəyənir. Amma onun səmərəlik baxımından heç bir əsası yoxdur. Yəni biz bunu qeyd etdiyim kimi ən izdihamlı siniflərdə belə adını çəkdiyim o məktəb nəticələri yaxşı olan ölkələrdə necə idarə olunduğunu görürük. Yəni bu məsələni qabartmaq əvəzinə daha çox müəllimlərin inkişafına diqqətimizi yönəltmək, müəllimlər üçün iş mühitinin yaradılması, onların inkişafı üçün o mühitin yaradılmasına fikir versək daha verimli, daha yaxşı olar. İkinci mif odur ki, yenə də deməli imtiyazsız
əhali qruplarından olan və xüsusilə bu immiqrant tələbələr vardır, mühacir tələbələr vardır ki, güya ki, onların nəticələri daha zəif olur, onlar öyrənmədə daha ləng inkişaf edirlər. Bu da tamamilə əsassızdır. Bunun da necə inkar edildiyini biz görə bilərik onların nəticələrinə görə. Bəzi ölkələrdə bununla bağlı çox gözəl nəticələr vardır. Digər miflər arasında odur ki, tələbələr, şagirdlər arasında diferensiasiya aparmaq lazımdır. Yəni, bacarıqlara görə kimin hansı meyilli və hansı fənlərə meyilli olduğunu və yaxud da ki, hansı fənlərdə daha yaxşı olduğunu əsas götürərək, kimin daha istedadlı olduğunu əsas götürərək onları qruplara, siniflərə bölmək lazımdır. Bu da tamamilə əsassızdır. Biz bununla ayrı seçkilik etmiş oluruq və digər şagirdlərdə belə fikir formalaşır ki, mən nə üçün çalışmalıyam, nə üçün səy göstərməliyəm, inad göstərməliyəm. Əgər sistem daha istedadlı, yəni hesab edilən, belə deyək, daha istedadlı hesab edilən şagirdləri ön plana çəkir və bu da ayrı seçkiləri gətirib çıxarır və şagirdlər arasında o həvəsləndirməni də söndürür. Yəni, bax, bu məsələlər olduqca vacibdir. Ən yaxşı təhsil sistemləri o sistemlərdir ki, orada məhz həm şagirdlər, həm tələbələr və müəllimlər üçün birgə fəaliyyət və inkişaf üçün o münbit mühit yaradılır. Cənab Şleyxer, ən yaxşı təhsil sistemləri demişkən, sizin kitabınızdakı bir cümlənin altını xüsusi çəkmək istərdim. Siz qeyd edirsiniz ki, ən yaxşı təhsil sistemləri bütün uşaqların öyrənmə potensialına güvənərək bütün uşaqları ən yaxşıya götürürlər. Bəs hər kəsin yaxınlığındakı məktəbin ən yaxşı məktəb olması fikrini necə reallığa çevirə bilərik? Ümumiyyətlə, bu baxımdan məktəb direktorlarının üzərinə hansı işlər düşür və yeri gəlmişkən elə məktəb direktorlarının inkişafı və liderlik bacarıqlarının artırılması baxımından hansı qabaqcıl təcrübələr var? Professor Şleyxer, based on the idea that the best education system are those which help the children to realize their potential and those systems which take the children to the level that they would like to achieve and to build their skills. So given that idea, what do you think? What are the key main subject competences? What are the key skills that we need to develop? And how these skills should be brought to the center of the learning environment? Well, I think students who can learn for themselves, who develop that agency, that capacity to not only learn answers, but to learn to raise questions, not only to reproduce the established wisdom of our times, but to question that wisdom. I think that's really important, that critical thinking, that creative thinking, that imaginative thinking. Social skills are important. Can you collaborate with people who are different from you? In society, not everybody thinks like you, works like you. But can you actually, work together with people who come from different traditions, different perspectives, maybe different cultures? I think that's also very, very important today, to collaborate effectively, to connect ideas, to work with people from different disciplines. If you are a scientist, can you think like an artist? Can you think like a philosopher? I think that's very important to do. Innovation is no longer just about you being very good in one field of specialization, but you being able to connect the dots where the next big idea is going to come from. And if we want to create that capacity in students to think across the boundaries of disciplines, we need to create more opportunities for teachers to collaborate across school subjects. So I think these are all very, very important dimensions of success. Last but not least, that cognitive, social, and emotional resilience, that in this world, we will experience sudden disruptions, sudden changes, and they shouldn't throw us back. They should provide opportunities for us, for personal growth, for individual growth. In the past, you could learn for one job. Today, learning is the job. We need to learn for jobs that have not been created, to use technologies that have not been invented to solve social problems we cannot yet imagine. And that requires a very high degree of personal resilience. Maybe not a skill, but I think a very important character quality that we need to develop.
Cəfər bəy, bilirsinizmi, biz ilk öncə çalışmalıyıq ki, uşaqlarda öyrənmə bu bacarığı formalaşsın. Yəni biz onlara təhsil verməklə yanaşı, həmçinin də öyrənməklə bağlı, təhsil almaqla bağlı, inkişaf etməklə bağlı yolları göstərməliyik. Digər tərəfdən öyrənənlər arasında, şagirdlər arasında kollaborasiya, yəni işbirliyi, həmçinin əməkdaşlıq inkişaf etməlidir. Onlar müxtəlif fikirlərə, müxtəlif biliyə, müxtəlif qruplara mənsub olan uşaqlar arasında yəni o bacarıq formalaşmalıdır. Yəni birgə işləmək, birgə oxumaq, birgə inkişaf etmək, çünki gələcəkdə də bu cəmiyyətin birgə sakinləri olacaqlar. Digər tərəfdən həmçinin də bu kollaborasiya, bu işbirliyi, bu əməkdaşlıq müəllimlər arasında da əvvəl də qeyd etdiyim kimi təmin olunmalıdır. Və təhsil prosesi birbaşa bazarla, yəni ki, əmək bazarı ilə əlaqəli olmalıdır. Biz yeni texnologiyalar yaratmaq, yeni həllər yaratmaq, sosial gündəmdə hələ ki olmayan, amma üzləşə biləcəyimiz sosial problemlərin modelləşməsini, onların həllinə yönümlü bir təhsil prosesi yaratmalıyıq. By the way, Professor, the part of the question that I did not translate was about the idea that the best school is the school which is next to us, in the closest neighborhood. So what do you think about this? Yeah, you know, I think the closest school should always be the best school. And that means that we should not just, let 1,000 flowers bloom, but the education systems should be very intentional to attract the most talented teachers to the schools that need them most and to put the best resources where they're actually most needed. Actually, this is something that the city of Baku in Azerbaijan does quite well. If you look actually the performance results from PISA, still there's a lot of room for improvement. But actually, when you look at the variability of school performance, it's quite modest. So actually, schools provide quite similar learning environments, and I do think that's really, really important in the 21st century. We should not penalize students who come from disadvantaged neighborhoods by also giving them the less prepared teachers and the worse material resources. We should make sure that those who are not so lucky by birth actually provide the opportunities to reach their full potential. Və bir də Cəfər bəy, sualda səslənən digər bir məsələni də qeyd etmək istərdim. Yaxınlıqda, qonşuluqda olan məktəbin ən yaxşı seçim olması ilə bağlı. Əslində bunun baş tutması üçün biz şərait yaratmalıyıq ki, qonşuluqda olan məktəb orada yaşayan sakinlər üçün, onların övladları üçün ən əlverişli seçim variantı olsun. Bunun üçün həmin məktəblərə ən yaxşı, ən istedadlı, ən bacaracaqlı müəllimləri təhkim etmək lazımdır. Söhbət periferiyadan gedir, yəni kənarda olan. Misal üçün, Bakının özündə PISA ilə bağlı mən qeyd etmək istərdim. Təbii ki, hələ qət ediləcək yol uzundur. Və bir sıra çağırışlar var ki, onun öhdəsindən də Azərbaycan PISA sistemində gəlməlidir. Amma yaxşı cəhətlərdən biri odur ki, böyük belə bir səpələnmə, yəni fərq baxımından məktəblər arasında PISA nəticələrini götürsək yoxdur. Yəni elə bir şəhərin mərkəzində və şəhərin kənarında, periferiyada yerləşən məktəblər arasında o nəticələr baxımından böyük bir uçurum yoxdur. Bu yaxşı bir göstəricidir. Yəni biz çalışmalıyıq ki, ən zəif təbəqələrə, yəni istər mühacirlər olsun, istər imtiyazsız ailələr olsun, imkanı məhdud ailələr olsun və yaxud xüsusi ehtiyacı olan uşaqlar olsun, biz onlar üçün ən yaxşı öyrənmə mühitini təmin etməliyik. Düşünməməliyik ki, onların mövcud durumu, onların vəziyyəti onların bacaracaqlarına mənfi təsir edə bilər. Əksinə, ən yaxşı müəllimləri, ən istedadlı, ən bacaracaqlı müəllimləri o məktəblərə təyin etməklə, təhkim etməklə biz yaxşı öyrənmə mühitini təmin edə bilərik. Cənab Şleyxer, Azərbaycanın PISA nəticələrindən danışmışkən, elə siz keçən il Azərbaycana ziyarət etmişdiniz. Siz kitabınızın təqdimatı ilə bağlı və ustad dərsi keçmişdiniz. Ölkəmizin təhsil sistemi barəsində digər müşahidələriniz nədir? Ümumiyyətlə, PISA-nın daha əvvəlki nəticələrinə görə də biz harda daha yaxşı, harda zəifik? Ümumiyyətlə, Azərbaycanın təhsil sistemində daha da inkişafı üçün hansı məsləhətləriniz var? Professor Şleyxer, talking about Azerbaijan and Azerbaijan's performance in PISA system, you visited Azerbaijan last year. So what are your observations, Professor, about the education system of our country? Where we do good
and where we can improve the results, the performance connected to PISA. In general, what are the recommendations that you have for the further development of Azerbaijan's education system? Yeah, I have a very positive outlook in the sense that the path of progress is very good. Yes, you can say there's a lot of room for improvement, but actually Azerbaijan is on a path of reform, of progress. And I think that's always, the dynamic is often more important than the actual result. So in that sense, I'm very positive. The other aspect, again, I highlighted already, Azerbaijan, at least in the city of Baku that is represented in PISA currently, has been able to contain performance differences, ensuring that all schools achieve in quite similar results. That may not be true in the rural area of Azerbaijan, we do not know, but at least in the area of Baku, I think this is quite well achieved. Social background is not such a powerful determinant of success as we find in many other countries. So I think there are some really good areas. Where I see big room for improvement is in what and how students are being taught. Students in Azerbaijan are very good when they have to reproduce subject matter knowledge. Now, when you ask them a question about content in science or mathematics, students actually provide very good responses. But when you ask them to apply their knowledge in a real context, many students have difficulties. When you ask students to transfer their knowledge to a new context, many students get stuck. And that's really what the modern world requires of young people, to be able to creatively, imaginatively use and apply their knowledge. And I think that's something that needs to get more emphasis in the classrooms of Azerbaijan. Maybe we can teach students less, but we need to teach things in greater depth. If students can calculate an exponential function, but do not understand the concept, the idea of that exponential function, it's not enough. So deeper understanding, maybe less kind of content, is I think something that is probably an important part for future progress in the country. Cəfər bəy, Azərbaycanda təhsil sistemi ilə bağlı, elə səfərim çərçivəsində, bundan öncə səsləndirdiyim fikirlərdə də mən qeyd etdim. Mən inkişafın şahidi oldum. PISA ilə bağlı nəticələr haqqında da bunu deyə bilərəm. Azərbaycanda və konkret olaraq Bakıda bu nəticələr məktəblərin timsalında biz görürük ki, belə bir uçurum, böyük bir fərq yoxdur. Deyək ki, şəhərin mərkəzində olan məktəblərlə və şəhərin kənarında. Azərbaycanda hal-hazırda dinamik inkişaf prosesi və islahatlar prosesi keçir təhsil sistemində və bu çox önəmlidir. Ola bilsin ki, indi nəticələr ürəkyaçan deyil. Amma burada başlıca olan nəticə deyil, yəni hardasa bir dəfəlik olan nəticə deyil. Burada prosesin dinamikliyi və onun inkişaf xarakterli olması daha çox önəmli və vacibdir. Qeyd etdiyim kimi, məktəblərin PISA göstəriciləri arasında böyük fərq yoxdur. Ən azından Bakıda belədir. Yəni, bilmirəm, bəlkə də rayonlarda, kənd yerlərində bu fərqlidir. Bunu qeyd etmək istərdim. Harada qət ediləcək yol daha böyükdür Azərbaycan üçün PISA ilə bağlı, təhsillə bağlı. Bunu qeyd edim. Harada boşluqlar daha böyükdür, gördüyüm qədərilə. Azərbaycanda şagirdlər fənlərlə bağlı, deməli, onların bilikləri yaxşıdır. Yəni, ümumi nəzəri baxımından bilikləri yaxşıdır. Amma nə zaman ki, sən onlardan bu biliyi tətbiq etməyi, onu layihəyə çevrilməsini, onu istifadə olunmasını, konkret hansısa situativ, yəni vəziyyət müəyyən bir şərtlərdə, müəyyən bir vəziyyətdə istifadəsini tələb edirsən və bununla bağlı suallar verirsən, o zaman görürsən ki, çox əziyyət çəkirlər. Yəni, bir növ burada məlumatı əldə etmək. Yəni, çox məlumatlıq var, əzbərçilik var, məlumatlılıq var, amma onu tətbiq etmək, onu konkret hansısa bir vəziyyətə, bir layihəyə tətbiq etmək, ondan hansısa nəticələr çıxarıb, onları istifadə etməkdə böyük çətinliklər var. Bu da təbii ki, indi həmin o təhsil prosesindən qidalanan, irəli gələn bir məsələdir. Biz çalışmalıyıq ki,
deyək ki, əgər söhbət funksiyalardan riyaziyyatda gedirsə, onlar həmin o funksiyalarının məntiqini, onun ideyasını başa düşsünlər. Həmçinin də digər fənlərdə olduğu kimi. Yəni, bu sahədə irəliləyişə böyük ehtiyac var. Cənab Şleyxer, icazənizlə yekun 3 sualı ünvanlayacağam və bir daha sizə dərin təşəkkürümüzü bildiririk bizə vaxt ayırdığınız üçün. Gələcəyin müəllimi və məktəb modellərini nəzərə alaraq bir məktəb qursanız, bu məktəbin digərlərindən əsas fərqi nə olardı? Well, last 3 questions, Professor Şleyxer. Having in mind the future challenges, if you were about to build a school, to create the kind of modern and substantial school, what it would look like, what that school would be, having in mind all the challenges and all the phenomena and all the processes? Well, I think that school would less be a place and more an activity. It would bring together students not just with teachers, but with many experiences to learn in different contexts, to learn from real problems, to better connect the world of work and the world of learning. It would give students more responsibility to learn for themselves, to work with others, to think independently, and to create a more dynamic environment. Also, that gives students more responsibility, that doesn't make them passive consumers of prefabricated content, but really active learners that build that agency. I'm able to mobilize my cognitive, social, emotional resources. That co-agency, I work with my classmates to achieve common goals. And that collective agency that sees that the whole is always bigger than the sum of the parts. I think is the future school. Cəfər bəy, gələcəyin məktəbi deyəndə mən burada daha çox məhz fəaliyyət əsaslı məktəb deyərdim. Şagirdlərin daha çox fəaliyyətdə olduğu, daha interaktiv, onların iştirakçılığı daha yüksək səviyyədə olan bir məktəb görürəm. Ki, burada həm müəllimlər öyrənirlər, həm tələbələr, şagirdlər öyrənirlər. Bu təcrübə əsaslı bir məktəbdir. Burada sıx əlaqə var kənar dünya ilə məktəb arasında. Peşə və işlərlə yenə də tədris olunan fənlər arasında. Burada məktəblərə daha çox məsuliyyət, daha çox hüquqlar verilir. Onlar öz ehtiyaclarını müəyyən edib, onların ehtiyaclarının qarşılanması üçün öyrənirlər. Fərdi şəkildə öyrənmək, fərdi şəkildə düşünmək qabiliyyəti sərbəst şəkildə daha doğrusu aşılanır. Burada dinamik bir mühit var. Qeyd etdiyim kimi daha yüksək səviyyəli, daha aktiv fəaliyyətlər var. Burada şagirdlər, yəni bu məktəbdə şagirdlərin sosial və emosional bacarıqları formalaşır, kollektivçilik formalaşır və müxtəlif problemlərin həll olunması üçün də bacarıqlarının formalaşması üçün bir mühit var. Belə bir məktəb qurardım. Cənab Şleyxer, deməli bizim proqramımızın ənənəvi bir sualı var. Sual belədir ki, təhsildə yeni çağırışları 8 güşəli ulduza bənzətsək, bu çağırışlar nələrdən ibarət olar sizcə? Professor Şleyxer, we have a traditional question that we address to our distinguished guests. So if we compare the new challenges in education to an 8-pointed star, what do you think these challenges would consist of? How would you express, each point, each corner of this star as new challenges in education? Tell me again, you want me to name the 8 dimensions or what is the question? Siz mənə daha dəqiq deyin, Cəfər bəy, siz mənə bu 8 güşənin nədən ibarət olduğunu soruşursunuz da, belə başa düşürəm. Bəli. Sizin üçün bu 8 güşə nədən ibarət olar? So what would be those challenges, those 8 challenges which create this star? Yeah, I think making education more relevant, really focusing on the future, on the needs of the future generation rather than on the experience of our past. That for me would really be the very first challenge. The second is really to ensure that all students benefit from excellent learning, that our education systems become more inclusive, more equitable. In the past, our economies only needed a few well-educated workers. Educations could sort people. Now
We need everybody. We need to become better at utilizing everybody. The third really is, and I think we're making progress on this, to make teaching more attractive for great people. Not just financially more attractive, not paying teachers adequately, but also making teaching intellectually more attractive. Making sure that teachers really face a very interesting career and want to work there for their life, not just as a job, but really as a genuine profession. I think that's important. And that connects to the fourth challenge. How well do we, align our resources with needs? Are we good at, making sure that the most talented teachers want to work with the most difficult students, that they get the best support to do those, that actually we invest our best resources to help the children who need our support most? That equity, again, through the allocation of resources. The fifth challenge maybe has to do with resources. We always complain about, not enough investment in education. And I think that comes to the question, as a society, do we strike the right balance between our present and our future? Sometimes, we think just about tomorrow, and education is not on that agenda. I think, need, as a society, think harder about what we value most. How much are we ready to invest in the future of our societies, our economies? Our schools today will be our societies tomorrow. But that's the easy part. That's about mobilizing more resources. I think the harder part, and maybe that's the sixth challenge, is really about ensuring that we spend our resources wisely. And sometimes, you can ask questions about it. You take the example of Azerbaijan. You spend a lot of money for someone who goes to university. You don't spend very much for people in the earliest years of life, in the kindergarten, in the early childhood education. So we need to get that balance right. How do we invest resources, even when there's not enough money? How do we ensure the money is actually spent and can make most of a difference on the children who need that money most, on the life chances that we have today? The seventh challenge is one I spoke about in many contexts, and that is, can we make learning more relevant to the real lives of people? That, young people recognize themselves in the problem that they are meant to solve. And how do we connect the world of work, the world of learning, more intelligently, more systematically, so that, we prepare young people for a future? And the last challenge maybe is a little bit remote from school, but how do we make learning a truly lifelong and life-wide, experience? Yeah, you need to learn a lot in school, but, the true test in life is, will you continue to be a learner? Are you open to learn from new experiences? Are you willing to unlearn and relearn what is very close to you? Sometimes we have to give up our beliefs, our experiences. Sometimes we have to be open to the novelty. Go to new worlds with a new open mind. That lifelong, life-wide learning, I think, is going to be a very, very important paradigm in the future. And we need to think harder about it. I don't think yet we are ready for that. But this would be what I would frame as the 8 challenges. On some, education is better prepared. On others, it needs to move more. But I think all of those dimensions really will matter if we want to prepare people for their future and not just our past. Cəfər bəy, yeni çağırışlarla bağlı 8 güşələ əgər biz çağırışlar olduza bənzətsək, bu sualla bağlı mən qeyd edərdim. Birinci, biz elə etməliyik ki, təhsilimiz keçmiş nəticələrə, keçmiş məqsədlərə əsaslanmamalıdır. Yəni, keçmiş təcrübəni biz kənara qoyub gələcəyə yönəlməliyik. Və bu baxımdan təhsil gələcək
gələcəyin gündəminə uyğun olmalıdır, aktual olmalıdır. İkinci, biz elə etməliyik ki, bütün tələbələr, bütün şagirdlər təhsil imkanlarından faydalansınlar. Təhsilin maksimum inklüziv edilməsi çox vacibdir. Çünki biz bütün şagird və tələbələrin potensialından faydalanmalıyıq. Heç bir uşağın, heç bir gəncin, yeniyetmənin potensialı kənarda qalınmamalıdır. Hamı bizim üçün önəmlidir. Əgər biz önəmsəyiriksə, hamını önəmsəməliyik. Üçüncü məsələ odur ki, biz təhsil prosesini daha da cəlb edici etməliyik və burada imkanlar yaratmalıyıq müəllimlər üçün. Müəllimlik cəlb edici olmalıdır. Mən tək maliyyə cəhətdən demirəm. Həm maliyyə cəhətdən müəllimlik cəlb edici olmalıdır. Həmçinin də əqli və intellektual cəhətdən, zehni cəhətdən ki, müəllimlər bu peşəyə yiyələndikdə, bu peşəyə təyin olunduqda, onu seçdikdə, orada zehni cəhətdən, intellektual cəhətdən, peşə cəhətdən də, bacarıqlar cəhətindən də inkişaf imkanlarını görsünlər. Dördüncü güşə, dördüncü məsələ, burada resurslarla ehtiyacların düzgün əlaqələndirilməsini qeyd edərdim. Yəni, istər insani resurslar olsun, istər təhsil sistemində olan bizim digər maliyyə resurslarımız olsun, ehtiyaclarla onların düzgün əlaqələndirilməsi. Beşinci odur ki, təhsildə biz düzgün balansı təmin etməliyik. Yəni, gələcəyi görməlik və təhsil sistemimiz uzaq görən olmalıdır. Çünki elə də ola bilər ki, imkanlar məhdud olsun. Söhbət ölkənin imkanlarından, iqtisadi imkanlardan gedir və biz əmin olmalıyıq ki, biz etdiyimiz yatırım sabah və gələcək baxımından verimli olsun. Çünki bilirsinizmi, məktəblər, bugünün məktəbi sabahın cəmiyyətidir. Biz bunu unutmayaq. Bizim bugün məktəbimiz necədirsə, sabah cəmiyyətimiz də elə olacaq. Ona görə düzgün yatırım etmək çox vacibdir. Altıncı məsələ, biz resurslardan, yəni bu fikrin əslində 5-cinin davamıdır, daha müdrikcəsinə istifadə etməliyik. Misal gətirim. Azərbaycan, mən görürəm ki, Azərbaycan cəmiyyətində daha çox ali təhsilə pul, vəsait, resurs ayrılır. Ölkə səviyyəsində, ailə səviyyəsində və s. Yəni, daha çox diqqət ailələrdə məhz ali təhsilə verilir. Halbuki, əsas yatırım edilməlidir məktəbə qədər olan və ibtidai təhsil səviyyəsində. Məhz orada əsas bacarıqlar formalaşmağa başlayır. Yəni, burada önəmsəmək, burada düzgün resursları və düzgün o vurğuları etmək olduqca vacibdir. 7 və 8-i də qeyd edim. Yenə də qeyd etdiyim kimi, təhsil prosesi aktual olmalıdır. Mövcud olan problemlərlə, cəmiyyətdə, dünyada olan təmayüllərlə əlaqəlilik olmalıdır, relevantlıq olmalıdır, aktuallıq olmalıdır və nəhayət 8-ci ola bilsin ki, birbaşa təhsillə bağlı olmasın. Amma mən düşünürəm ki, biz övladlarımıza, biz gənclərə həyat boyunca öyrənmək həvəsini aşılamalıyıq. Biz onlara hansısa konkret fənni deyil, həmçinin də öyrənmək həvəsini aşılamalıyıq. Öyrənməyin necə olduğunu onlara aşılamalıyıq ki, onlar həyatı boyunca öyrənməyə açıq olsunlar. Çünki həyat bunu tələb edir. Çünki müxtəlif hadisələr, gözlənilməz hadisələr, proseslər məhz bizə daha adaptiv olmaq, öyrənməyə açıq olmağı tələb edir. Bu qədər. Cənab Şleyxer, çox təşəkkür edirik dəyərli vaxtınızı bizə ayırdığınız üçün və yekunda bir suala da cavabınız bizim üçün maraqlıdır. Qlobal uğur qazanmaq istəyənlərə sadəcə bir məsləhət versəniz, bu məsləhət nə olardı? Thank you so much, Professor. That was very insightful, very informative. And the last piece of advice from you, if we may, if you could give us this piece of advice to those who want to achieve global success, what that piece of advice would be? Value your future. Make sure that, you make the world of education as attractive as you can to the best teachers. That's really, I think, the only advice that I can give. Yəni, məsləhətim bununla bağlı odur ki, gələcəyinizi dəyərləndirin. Gələcəyinizi indidən dəyərləndirin və elə edin ki, ən yaxşı müəllimlərin formalaşması üçün bir mühit, cəlbedici mühit formalaşsın. Yəni, insanlar həqiqətən də ən yaxşı müəllim olmaq üçün can atsınlar, belə bir şəraitə sahib olsunlar. Yəni məsləhətim budur.
Çox sağ olun cənab Şleyxer. Bir daha sizə dərin təşəkkürümüzü bildiririk və biz sizi böyük səbirsizliklə Azərbaycanda gözləyirik. Əziz həmkarlar, məlum olduğu kimi noyabrın 5-də Təhsildə Yeni çağırışlar 3-cü Beynəlxalq forumu keçiriləcək və bu forumda əsas məruzəçi cənab Şleyxer olacaq. Yeri gəlmişkən biz deməli 3 nəfərə təsadüfi üsulla seçilən 3 nəfərə cənab Şleyxerin kitabını hədiyyə verəcəyimizi söz vermişdik və biz onların adını açıqlayırıq. Sonra Hüseynova, Xəyalə Əsədova və Gülnar Nəzərova bu şəxslər deməli bizimlə əlaqə saxlayaraq kitabı bizdən əldə edə bilərlər. Forumda qeyddən keçməyə tələsin. Bunun üçün siz deməli qeydiyyat linkini T-Network'ün səhifəsindən əldə edə bilərsiniz. Təşəkkür edirik. Və yekunda mən bir hekayəni dilə gətirmək istəyirəm, ənənəyə sadiq qalaraq. Deyirlər ki, 2 növ rəhbər var. Onlardan biri müəssisədə yaxşı nəticə olduqda güzgüyə, pis nəticə olduqda isə işçilərinə baxır. Digər rəhbər isə uğurlu nəticə olduqda işçilərinə, pis nəticə olduqda isə güzgüyə baxır. Yəni, bacarıqlı rəhbərlər uğurlu nəticə olduqda komandasına təşəkkür edir, digər rəhbərlər isə uğursuz nəticə olduqda komandasında günahkar axtarır. Bəlkə əsas çağırışlardan biri özünü tənqid, özünü təhlildir, elə deyilmi? Növbəti yeni çağırışlarda görüşənədək. Çox təşəkkürlər, cənab Şleyxer. At the very end, Professor Şleyxer, I would like to thank you, and with your permission, I would like to share this story with everyone. You know, they say there are 2 types of leaders, and one of the type of leaders, they look into the mirror, and when there is a good result in the company, in the enterprise, they look into the mirror, they look for themselves. And when there is a bad result, bad performance of the company, then that leader looks at his employees or at her employees. So, well, the leader looks at his employees. That's the logic is that the leader looks at his employees when he has a good result, and in the mirror when there is a bad result. I'm talking about the good leader. So that is to say, the skilled leaders thank their team for successful results, for successful performance, while the other leaders, they find faults with their team for unsuccessful results. Perhaps one of the main challenges is to be self-critic, to have the self-criticism and self-analysis, right? Thank you once again for your participation in New Challenges program. That was the honor and the privilege to host you, Professor Şleyxer. Thank you. Thank you. Thank you so much. See you in Baku. Soon, in November.